Mən Mirzəyev Samir Akifoğlu, İsmail rayonu Qubaxəli kəndindənəm. Sentyabr ayının 27-sindən əməliyyatlara qoşulmuşam, döyüşlərə. Kəlbəcərdə döyüşdə olmuşam. Kəlbəcər, Cəbrayıl, Füzulidə yaralanmışam. Sonra xəstəxana gedib bərpa olandan sonra yenidən qoşulmuşam Şuşa döyüşlərində, daşaltı döyüşlərindən qoşulmuşam döyüşə. Şuşa döyüşlərində olmuşam. Ən çətin döyüş məhzun mən yaralandığım vaxt olmuşdu. Füzulidə olmuşdu həmin döyüş. Həmin vaxtı beton posta hücum edirdik. Həmin vaxtı düşman kəşfiyyatı bizim üstümüzə gəlirdi, hücum edirdi. Düşmənin bir yandan canlı qüvvəsi, bir yandan da artilleriyası bizə ateş açırdı. Həmin vaxtı mən öz yoldaşlarıma köməyə gedirdim ki, Füzuli şəhəri düşmən cəhd edir ki, Füzuliyə yenidən Füzuliyə qayıtsın, Füzuliyə alsın. Düşman elə bir ki, sol tərəfindən şəhərə hücum edirdi. Həm soldan, həm sağdan. Onlar da bizi yuxarıda idilər, zirvədə olduğuna görə. Oradan görürlərdi. Biz sol tərəfə bağlamayaq deyə düşmən ora artilleriya vururdu. Həmin o artilleriya vurduğuna görə düşmən rahat gələ bilirdi ora, biz onun qabağını ala bilmirdik. Çünki ora həmin yerə artilleriya vururdu ona görə. Digər döyüş yoldaşlarım, yəni onun düşmənin qarşısını almağa keçmişdi ora, kömək lazım idi. Çox sayda gəlmişdi, düşmən həqiqətən də sayı çox idi. Düşmən gəlmişdi, yoldaşlarımızdan bizə köməyə gedirdik. Ki, düşmənin hücumun qabağını alaq, düşməni məhv eləyək. Həmən vaxtı tank vurdu, bir balaca uçuq ev var idi, evin böyründə mövqələnmişdik. Durub elə bir himayəli qabağa qaçmaq istəyirdik ki, düşmən oradan bizə atır düşmənin oradan. Ki, buradan himayəli bir qabağa çıxaq, bir-bir, dəstək verir onlara. Həmin vaxtı tank atdı, tank mərmisi düşdü, elə məndən qabağa tank mərmisi keçdi, partladı. Bir dənə onu bildim ki, yəni tank partlayış səsini eşitdim. Həmin vaxtı orada mən yaralandım. Başdaş Nadirov Veliçin də həmin vaxtı şəhid oldu orada, Allah rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin, şəhid ailələrinə səbir versin. Qazi qardaşlarımıza Allah şəfa versin. Fəxr edirəm ki, Allah təala qismət elədi bizə. Torpaqlarımızı düşmən tapdağından azad elədik. Mən bunun üçün özümdən qürur duyuram, fəxr edirəm.